Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə Macarıstanın İqtisadi İnkişaf Nazirliyi arasında 2023-2024-cü illər üçün tədbirlər planı imzalanıb. Sənəddə əmək bazarının monitoringi və proqnozlaşdırılması, əməyin mühafizəsi, əmək münasibətlərinin tənzimlənməsi üzrə milli qanunvericiliyin tətbiqi, qeyri-rəsmi məşğulluğun qarşısının alınması, işsiz və iş axtaranlar üçün məşğulluq imkanlarının genişləndirilməsi, xidmətlərin rəqəmsallaşdırılması, dost mərkəzlərində əmək və məşğulluq, digər istiqamətlərdə xidmətlərin göstərilməsi və sair sahələrdə bilik və qabaqcıl təcrübə mübadilələrinin aparılması əksini tapır. Bununla bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində ölkəmizdə səfərdə olan Macarıstanın İqtisadi İnkişaf Naziri Marton Nadın rəhbərliyi etdiyi nümayəndə heyəti ilə keçirilən görüşdə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev ötən dövrdə imzalanan əməkdaşlıq sənədlərinin əlaqələrin inkişafında önəmini qeyd edib. O, Azərbaycanla Macarıstan arasında ticarət dövriyyəsinin də 2021-ci illə müqayisədə 2022-ci ildə 34,81% artdığını bildirib. Marton Nad öz növbəsində ölkəsinin Azərbaycanla dost münasibətləri əsasında ikitərəfli əlaqələrinin daim inkişafda olmasına məmnunluq doğurduğunu ifadə edib. Görüşdə həmçinin iki ölkə arasında enerji, qarşılıqlı investisiyaların təşviqi, ikitərəfli və tranzit yük axınlarının artırılması, kənd təsərrüfatı, əmək, məşğulluq, sosial xidmətlərin elektronlaşdırılması və s. sahələrdə gələcək əməkdaşlıq məsələləri müzakirə olunub.